Və hamınıza salam dostlar. Bu gün sizlərlə birlikdə Roblox-da Jailbreak modu oynayacağıq. Dostlar, bu modda polis ola bilirsiniz, bir də oğru ola bilirsiniz. Mən oğru olacağam, çünki polis həm pisdir, həm sıxıcıdır, həm də az pul qazanır. İndi dostlar, gördüyünüz kimi biz həbsxananın çölündəyik. Burada batut var. Batut da biraz çox hopana. Uy. Uy. Oha! Dostlar, indi biz bu həbsxanadan çıxmalıyıq. Yəni, qaçmalıyıq. Bank soymağa, sonra muzey soymağa, belə-belə şeylərə. Yəni, qısaca bu həbsxanadan qaçmalıyıq. Mən burada bir silah yerə bilirəm. Oradan silah götürüb qaça bilərik. Aşağı mərtəbədədir. Tez get, tez get. Burada. Silahlar içəridədir, oho. Qarib adam. Amma bilmirəm bura nə tər girəcəm. Açıl. Açıl. Oho. Allah bəlanı. İlişdim. Oh, girdim. İndi qoy biraz oyunun səsini verim. Bunu götürəmirəm. Belə. Bunu götürürəm. Götürdüm. Buradan. Ay, da geri çıxamam. Əlisəm. Qaldıq burada. Qalxıydı. Aydan ötür çıxacağım mən burada. Vur buna. Hayda çıxamırıq. Bunu bıraxamırsan. Bıraxdıq silah. Geri çıx. Dostlar, onda mən buradan çıxım, sonra video davam elətdirəcəm. Və dostlar, çıxış yolunu tapamadım, amma özümü öldürdüm. Tezdən həbsxanadayıq. 2, 1, qapılar açıldı. İndi silah sat götürmədən qaçacaq. Aha, nə sözdür. Bura gizli yer. Amma girəmirəm. Oradan aşağı ilə. Bu yüzdən getməli deyəsən qaçışıq dəriyim. Oradan get. Çıxış buralarda olmalıdır. Və dostlar, sonunda çıxışı tapdım. Buradan çıxaq. Dostlar, indi buradan sizə qaçma yolunu göstərəcəm. Buradan gəlirik dostlar, polis olan yerə, polis evinin yanına gəlirik. Buradan, burada bir yer var. Burada belə bir yer var. Buranı basılı saxlayırıq. Bura açılır. Girik bura. Dalımızdan bağlanır. Hə, bağlandı. İz bıraxmayaq. Buradan bu izə doğru gedirik. Və bu tərəfə dönürük. Burada pillənkən var. Bu pillənkəndən çıxırıq. Aha, lak oldu. Çatışma var çoxdur. Buradan çıxırıq. Gəlirik bura dostlar. Burada əylirik. Yeriyə, yeriyə və çıxdıq. Aydat, polis. Əçək, əçək, əçək. Polis. Gedək burada maşın olmalıdır. Maşın götürək qaçın. Polis mən gördü, tutmadı. Ayda, indi gəlir deyəsən.
Oho, sürətə bax, sürətə bax. Maşını mən götürməliyəm. Ay, düş maşını. Şərəfsiz götürdü maşını. Mən bura geri girəmirəm, bu maşını götürüm. Allah, yenə dalıma düşdü. Həndə, desən, get, get. Tez get, tez get, tez get. Min, min. Sür, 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 sür. Ay da bu da min dalı. Belanı versin. Ay, mən nitro işlədim. Mən sürəm maşını, yoxsa yox. Çıx, çıx, çıx. Astalı vista. Ay, dat gəlir. Minməyəcəm. Gedirəm, mən başqa maşın götürəm. Və dostlar, ondan qaçamadım, gəldi, məni tutdu. İndi təzdən çıxaq. Və dostlar, hədə də tutuldum, yenə həbsxanaya salındım, qaçamırıq, çox çətindir. Dostlar, nəhayət çıxa bildim həbsxanadan. İndi maşına minək, tez gedək. İşte, işte. Nə olur ki, işte. İşte. Oh, işte. Sıfır. İşte. Kaçtı. Sür, sür, sür. Oho, çok sürüktü. Telefonda da kontrolü çetin olduğu için. Aha, silahçı. Allah. Öldüm adamları için. Deməli, bu bizim silahçımız. Buradan silah alaq, amma pulumuz yox, deyəsən. İndi mən burada nələr var? Ha, burada dənləyirsən, yəni atışı yoxlayırsan. Bunlar çəkildi. Onda mən bir dənə bazuka istəyirəm. Oha, 50 min. Onda 0 dolar var. Çıx, çıx. Biz titöyüb bura çıx. Gedək maşına minək. Birazca bank soyaq. Və dostlar, tam hava qaraldı. Aha, adam var. Biz banka girdik. Bankı indi soymağa çalışacağım. Ve burayı niye açılmıyor? Niye açılmıyor? Ve dostlar, bayaqki banka girdik, bankı soyanmadıq, niyə bilmirəm. İndi gedirik başqa banka. Buradan çıxaq. Dostlar, bir də video kəsik-kəsik oldu, onun üçün bağışlayın. Bank. Girək, görək bank. Girəmədi, lag oldu. Buraya açılmıyor. Gidelim onda elmas olan yere. O da qabaqdadır. Tez gidelim, kaça kaça. Tez git, tez git, tez git. Aha, çatdı. Burad.
oyunları orada. Tez ol. Tez götür bunları. Yeter, götürürler bunları. Her neyse dostlar, bu videoda ancak türmeden kaçabildi. Maalesef bank soyabilmedi. Gelen bölümde bankı mutlak soyacağım. Bugün ancak türmeden kaçtık. Onda görüşene dek dostlar, bir de videomu beğendiyseniz videoya like atmayı ve kanala abone olmayı unutmayın. Görüşene dek bay bay.